Abşeron rayonunda Xırdalan şəhərində qətl hadisəsi baş verib. Oxazı məlumatına görə hadisə ötən gün qeydə alınıb. Azərbaycan Uşaqları Birliyinin sədri Kəmal Ağazadə saytımıza açıqlamasında bildirib ki, başı kəsilərək qətlə yetirilən Aytən Fərzəliyeva bir müddət birliyin sığınacağında yaşayıb. Onun qeyri-rəsmi nikahdan bir övladı olub. Fikrimcə bu, çoxdan yarım qalan bir ailənin yekunu idi. 2014-cü ildə 1968-ci il təvəllüdlü Kifayət Vəli qızı Abbasova və onun qızı 1997-ci il təvəllüdlü Yeganə Asif qızı Fərzəliyeva yaşadıqları binanın 9-cu mərtəbəsindən özlərini ataraq intihar etmişdilər. Anası və bacısı özünü binadan atanda Aytənin həyatına təhlükə olduğu üçün onu bizim sığınacağa yerləşdiriblər. Atası onları ölüm həddinə çatdırdığı üçün 4 il müddətinə azadlıqdan məhrum olub. Qeyd edək ki, Fərzəliyeva 9 aylıq uşaq anası olub. Baş prokurorluğun mətbuat xidmətinin böyük prokuroru Kənan Zeynalov Oxaz açıqlamasında bildirib ki, Abşeronda baş verən qətllə bağlı cinayət işi başlanılıb. Onun sözlərinə görə, noyabrın 24-də saat 17 radələrində 1966-cı il təvəllüdlü Babək Fərzəliyevin 1999-cu il təvəllüdlü bacısı Aytən Fərzəliyevanı öldürməsi faktı ilə bağlı daxil olan məlumat əsasında dərhal polis və prokurorluq əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış keçirilib. Faktla bağlı rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanmış, müvafiq ekspertizalar təyin edilib. İlkin istintaqla hadisənin Babək Fərzəliyev tərəfindən Abşeron rayonu Ceyranbatan qəsəbəsi ərazisində yaxın qohumlarının məzarını ziyarət edərkən qısqanclıq zəminində aralarında yaranmış mübahisə zamanı özü ilə gətirdiyi bıçaqdan istifadə edərək Fərzəliyeva çoxsaylı xəsarətlər yetirməklə törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Babək Fərzəliyev cinayət məcəlləsinin qeyd edilən maddəsi ilə nəzərdə tutulan cinayət əməlini törətməkdə şübhəli şəxs qismində tutulub. Müdafiəçinin iştirakı ilə dindirilərkən Fərzəliyevanı qəsdən öldürdüyünü etiraf edib. Hazırda iş üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.